Mirzə Fətəli Axundov prospekti 1013-də yaşayan sakinlər artıq uzun illərdir ki, kanalizasiya problemindən əziyyət çəkirlər. Bina sakinlərinin sözlərinə görə 20 ildən çoxdur bu problem mövcuddur və hələ də öz həllini tapmayıb. 30-dan çox yaşı olan binada hazırda 16 ailə yaşayır. Sakinlərin sözlərinə görə 4 ailə məhz kanalizasiya səbəbindən binadan köçmək məcburiyyətində qalıb. Problemlə bağlı bir çox quruma müraciət edən sakinlər məsələnin indiyə dək həllini tapmadığını deyirlər. Kanalizasiya sisteminin axmağa yeri yoxdur, şambo sistemidir. Dəfələrlə icra hakimiyyətinə, adiyyatı təşkilatlara müraciət eləmişik. Qonşu evlərin qavanından axır gedir, bütün qonşular şikayət eləyir. Bina sakinləri öz hesablarına dəfələrlə kanalizasiyanı təmizləməyə çalışıblar. Bununla belə vəziyyətlə bağlı kompleks tədbirlərin görülməsinə ehtiyac var. Maşın gətizdirmiş yox. Buradan bizə maşın verməyidilər, Yevlaqdan gətizdirmişik. 320 manat pul verib, təmizlətmişik. Təmizlədəndən sonra yenə də bu vəziyyətdir. Problem yay aylarında daha qabarıq şəkildə özünü biruzə verir. İsti havada kanalizasiya tullantılarından gələn üfunət nəinki binada yaşamağı, hətta bu ərazidən keçməyi belə imkansız edir. Hap kanalizasiyadan ölürük, daha yayda çöldə otura bilmirik. O tərəfdə, bu tərəfdə həblə suyun içindədir. Uşaqlarımız çölə çıxanmır, nəvələrimiz çıxanmır, özümüz çıxanmırıq. Qonu qonşu bu cündə. Hamı iyi, qox görürsə olsun ki, nə cündə daşıddı, çıxıddı, gedir. Bu cür antisanitar vəziyyət bir çox xəstəliklərin də yayılmasına şərait yaradır. Şəki Su Kanal Açıq Səhmdar Cəmiyyətindən isə məsələ barədə xəbərdar olduqlarını bildirdilər. İdarədən verilən məlumata görə bina inşa edildiyi zaman kanalizasiya xətti quraşdırılmayıb. Həmən ərazidə şəhərin mövcud kanalizasiya sistemi yoxdur. Bina şambo quyusundan istifadə edilir. Dəfələrlə həmən binada olmuşuq. Binanın xəddini şamboya qədər dəyişdirilməsində iştirak edilmişik. Həm mənzil istismar konduru, həm də biz. Yəni bizim gücümüz çatan sahədə həmən köməkliyimiz dəyib. İdarə rəsmisinin sözlərinə görə problemin köklü həlli binanın yeni tikilən kanalizasiya xəttinə qoşulmasıdır. Əks təqdirdə görüləcək digər işlər müvəqqəti xarakter daşıyacaq və effektsiz olacaq. Bütün şəhər ərazisinin su və kanalizasiya sistemi yenidən qurulacaq daxili şəbəkədə. O cümlədən Axundov 13 saylı binanın su kanalizasiya sistemi yenidən işləniləcək və ümumi kanalizasiya sisteminə qoşulacaq. Görünür, bina sakinləri vəziyyətlə barışmalı olacaq. Bir sözlə hələ bir müddətdə səbr etmək lazım gəlir. Nə olacağını gələcək göstərəcək. Sevda Rəsulqızı, Məmməd Məmmədov, Bəxtiyar Zəkəriyyəbəyli, Şəki.